Sevgili seyirciler, Savunma Sanayi Başkanı Profesör Doktor Haluk Görgün geçtiğimiz günlerde Türkiye ve Azerbaycan'ın hava sahası güvenliğini sağlayacak hakim projesiyle ilgili önemli açıklamalarda bulundu. Ege'den Hazar'a e, koruma sağlayacak bir proje son derece önemli. Türkiye ve Azerbaycan'ın hava sahasını hakim koruyacak. İşte bu önemli projeyi konuşacağız. Dönelim Bakü'ye. Fatih Avanosyan'da kıymetli bir de konuğu var. Bu projeyi değerlendirecekler. Söz onlara bırakalım. günü Özen Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın o ilk ziyareti Kuzey Kıbrıs Türk Cumhuriyeti ve Azerbaycan'a gerçekleşen ilk ziyaretinde resmi programlar vardı, resmi olmayan programlar vardı. İki cumhurbaşkanı da son programlarında Bakü'de bir özel bir noktada işte bu sistemleri denetlemiş, yerinde görmüştü. Neydi bu sistemler? Hava komuta sistemi. Tabii ki Türkiye ve Azerbaycan eee her alanda işbirliğini yürütüyordu. Siber güvenlik alanına, milli savunma sanayi alanına hep atıfta bulunuyorduk. Bu kapsamda artık ortak hava sahasını da birlikte koruyacaklar. Birlikte ortak düşmanları algılayacak. Birlikte savunma ya da hücum planlarını geliştirecekler. İşte bugün de Profesör Doktor Haluk Görgün'ün o açıklamasından sonra artık biz de uzman bir isimle Adalet Verdiyev ile birlikte bu sistemleri konuşacağız. Ve Haluk Görgün'ün bir ifadesi var. Onu da söylemek istiyorum. Bundan sonra umum milli Lider Haydar Aliyev'in ifade ettiği gibi tek millet, iki devlet, tek hava sahası demişti. Gelin isterseniz onu da Adalet Müellim'den dinleyelim. Efendim önemli bir proje, gerçekten çok güzel, gurur da duyduk. Birlikte artık o milli savunma ürünleriyle birlikte, iki ülkenin ortak da geliştirdiği ürünlerle birlikte hava sahası da birlikte korunacak, ortak tehditler algılanacak ve müdahale edilecek. Siz bu komuta sistemi için neler söylersiniz? Bu e, hakim adlanan komuta kontrol sistemi Türkiyə ilə Azərbaycanın hava hücumundan müdafiə sahəsində səylərini, imkan və potensialını birləşdirmək məqsədi ilə atılmış çox mühüm layihələrdən biridir. Layihənin yaxın müddətdə tam həcmdə həyata keçiriləcəyi gözlənilir. Bu layihə biz əlahihdə olaraq bir e, təhdid lərə qarşı bir layihə kimi deyil, ümumilikdə Şuşa bəyanatnaməsinin tərkib bir hissəsi kimi baxmalıyıq. Xatırlayırsınızsa, cənab Rəcəb Tayipbərdoğanın Bakıya səfəri çərçivəsində cənab e, İlham Əliyevlə bir komuta məntəqəsinin açılışında iştirak elədilər. Bu komuta məntəqəsi də məhz həmin e, yeni yaradılan hakim e, kontrol sisteminin idarə edilməsini həyata keçirəcək. Bu e, fəaliyyətlərin həyata keçirilməsi üçün təbii ki, konseptual bir e, fəaliyyət planı hazırlanacaq. Bu konsepsiyada hər iki ölkənin mövcud imkanları sinxronizə ediləcək. Yəni Türkiyədə olan qüvvələrin komandanı və ya da Bakıda olan qüvvələrin komandanı hər iki ölkə arasında mövcud olan bazaların ümumi vəziyyəti, ordakı silahın, sursatın sayı, miqdarı, ehtiyatlarımızın həcmi barədə net məlumatlara malik olacaq və bu yalnız havada deyil, həm də sərhədlərimizin sınırlarında hava hücumundan müdafiənin qorunmasını təşkil edəcək. Bu məsələlərdə həm də dəniz lar üzərində Egey dənizindən Xəzər dənizinə qədər olan e, ərazilərdən bəhs etdi cənab Görgün. Bu baxımdan hesab elirəm ki, gələcəkdə həm təlim-tədris proseslərinin sinxronlaşdırılması həyata keçiriləcək. Yəni bu sistemlərdə çalışacaq zabit və digər e, subaylarımızın çavuşların e, və gizirlərin hazırlığı üçün məlum bir proqramlar hazırlanacaq. Həm döyüş və operativ hazırlıq planlarına uyğunlaşdırılacaq, həm də bu hər iki e, qardaş ölkənin hava hücumundan müdafiə qoşunlarının qüvvələrinin mövcud silah və sursatlarımızın tətbiqi ilə birgə təlimlərin də keçirilməsi mütləq həyata keçiriləcək. Hər bir halda kifayət qədər əhəmiyyətə malik olan bu iki qardaş ölkənin birgə hakim layihəsi gələcəkdə həm dost məmüttefiq ölkələrin, həm Türk dövlətləri təşkilatının həm də hazırda Ukrayna-Rusiya müharibəsindən e, dolayı kifayət qədər təhlükəsizlik xətrisi ilə də hava hücumundan müdafiə sahəsində ciddi problemlərlə qarşılaşan regional və qeyri-regional ölkələrin də bu layihəyə ciddi maraq göstərəcəyini ehtimal etməyə əsas verir. Yəni e, Karadənizdən Akdenizə Ege'den de Hazara kadar iki kardeş ülke sadece hava savunma olarak mı düşünelim bu sınırların güvenliği, serhatlerin narko yani uyuşturucuyla mücadelede, narkoma, narkotikle mücadelede, kaçakçılıkla mücadelede, insan kaçakçılığı hemen her alanda anladığım kadarıyla bu büyük coğrafyada ortak bir hakimiyet, ortak bir bilgi malumat merkezi mi olacak burası? Bəli, nəticə itibarıyla bu yaradılan yeni hakim layihəsi e, sərhədlərimizin bütün sınırlərini də özünə belə deyək əhət etməklə bərabər baş verən istənilən təhdidlərə qarşı birgə qüvvələrin ə, səylərini birləşdirməklə mübarizə aparılmasını nəzərdə tutur. Burada bir çox sahələri sadalamaq olar, də onları mən təkrarlamaq istəmirəm, amma hər bir alda bu layihə bölgədə ə, təhlükəsizliyə, sülhün bərqərar olmasına Kənar qüvvələrin bölgədə fəaliyyətlərinin məhdudlaşdırılmasına yönəlik atılan e, regional bir layihədir. Caydırıcı olacaq təbi. O zaman insanlar bundan sonra bir şey yaparkən iki kere düşünəcək, fikirləşdirəcək, doğru mu? Zaten imzalanan e, Şuşa bəyanatnəmsəsi də e, kiməsə qarşı yönəlməmişdi. Bizim kiməsə qarşı e, iddialarımız yox, ərazi iddiamız yox, kimlər isə biz təhdid etmədik. Amma öz e, müdafiə potensialımızı, təhlükəsizlik məsələlər bizə heç bir halda qənaət e, etmədən e, bu məsələlərdə digər bizə qarşı yönələn qüvvələri caydırmağa çalışdıq. Bu əslində ən doğru variantdır. Bunu Türkiyədə tətbiq elir. Azərbaycan da bu prosesə artıq qoşulub. Çünki güclü olan tərəfə e, təhdid yaratmağın nə qədər təhlükəli olduğunu Türkiyə, e, orta Şərqdə nümayiş etdirib, Azərbaycan Qarabağda nümayiş etdirib. İndi bu qüvvələrin də birgə fəaliyyətləri təbii ki, daha üstün qüvvələri belə Azərbaycana qarşı fəaliyyətlərdən e, kifayət qədər çəkindirəcək. Bəki evəm, son olaraq Ege-dən Hazara TB2'leri, Ankaları, yarın bir gün inşallah Kaanları, yine artı Azerbaycan Türkiye ortak Kızıl Elma'yı bunları göreceğiz artık da, öyle mi? Türk Hava... Bey diye, hansı bir insan abi? Türkiye sanayisinde maşallah son günler o kadar yeni adımlar atıldı ki Artıq ballistik raketi belə var Türkiyənin. Niyəyə qədər heç olmadı? Zamanında bir mermidən ötürü Türkiyə kimlərdən e, isə imdad gözləyirdi, silah-sursat almaq istəyirdi və Türkiyəyə qarşı bu silahlar da silah olaraq kullanılırdı. Məsələ, Flandəkə qarşı atamırsan, Yunanə qarşı istifadə edəmsən. Amma indi Türkiyə özü kifayət qədər həm hava hücumundan müdafiə sahəsində, həm dəniz sahəsində, həm raket, həm torpedo, həm TB-lərin dediyimiz müxtəlif versiyonları bilirsiz, axıncıdan tutmuş Ankaya qədər müxtəlif versiyonlarda. O qədər çox çeşiddə pilotlu və pilotsuz vasitələr var ki, onların ə, belə deyək, analizini yazıp chatdıra bilmirəm. Belə bir ə, potensialımız var ikən, ə, imkanlarımızın birləşdirilməsi, təbii ki, biz bizim gələcəkdə e, bu regionun və hətta Orta Asiyaya qədər uzanan türk dövlətlərinin daha da genişlənəcəyi ehtimal olunan türk dünyasının təhlükəsizliyi üçün çox önəmli addımdır. Hesab elirəm ki, bu imkanların birləşdirilməsi hər bizə qarşı olan qüvvələri 2 dəfə yox daha çok sayıda düşünmeye vadar edecek. Çok teşekkür ediyorum Hazalet Bey. değerli görüşlerinizi bizlerle paylaştınız. evet dediğimiz gibi artık hakimle birlikte Ege'den Hazara, Karadeniz'den Akdeniz'e ortak bir hava sahası, tek millet, iki devlet, tek hava sahası şuarıyla iki ülke ortak projelerini devam ettiriyor diyelim. Başkent Bakü'de son söz sözlerimizde bu şekilde sözü yeniden size bırakalım. Evet Sayın ve teşekkür ediyoruz bu kıymetli değerlendirmeler için. Son derece güzel bir yayın oldu sevgili seyirciler.